Ailə üçün ideal ev axtarırsınız. Baxın, Xudadda belə ev nadir hallarda satışa çıxır. Əziz dostlar, Əmin Əmlakda sizin üçün gözəl təklif var. Xudad şəhərində, Xudad Qusar magistral yoluna yaxın, 8 sot torpaq sahəsinin içində yerləşən 2 mərtəbəli, təmirli fərdi yaşayış evi satışdadır. Ev çox sakit, geniş və rahat məhəllədə yerləşir. İlk baxışdan öz keyfiyyəti və müasirliyi ilə seçilir. Tam təmirli və yaşayışa tam hazırdır. Ümumi yaşayış sahəsi 160 kvadrat metr. Geniş və işıqlı qonaq otağı. Böyük, rahat mətbəx, 3 komfortlu yataq otağı. Sanitar qovşağı evin daxilindədir. Hamam və tualet ayrıdır. Birinci mərtəbədə böyük və rahat qaraj. Kombi sistemi üçün texniki otaq, yay mətbəxi, əlavə 2 çox funksiyalı otaq. Həyətdə türk sortu olan məhsuldar gilas ağacları, damlama suvarma sistemi, içməli su, 31 metr dərinlikdə artizan su quyusu, istilik sistemi, isti döşəmə plus radiator, qaz, işıq və internet mövcuddur. Ev tam hasarlıdır. Ev tam əşyalı və bütün avadanlıqları ilə birlikdə satılır. Bu ev sakitlik, rahatlıq və uzun ömürlü keyfiyyət axtaranlar üçün ideal seçimdir.